İtaliya və Azərbaycan arasında bu ilin 9 ay üzrə ticarət dövriyyəsi ötən ilin müvafiq dövrü ilə müqayisədə 10%-dən çox artıb. Son 10 ildə İtaliya Azərbaycan əsas kapitalına 47,9 milyon, qeyri neft sektoruna birbaşa 65,6 milyon dollar investisiya qoyub. İndi Azərbaycanda müxtəlif sahələr üzrə 45 İtaliya şirkəti fəaliyyət göstərir. Ticarət dövriyyəsi keçən ilə nisbətən bu ilki qat artıb. İtaliyanın Azərbaycanda neft, qaz və energetika sahəsi üzrə çox yatırım layihələri var. Bu sahədə Azərbaycan ixracı daha çoxdur. Bu, Azərbaycanla İtaliya arasında ticarət üzrə balanslılıq yaradıb. Çünki Azərbaycanın İtaliyadan ixrac etdiyi məhsulların dəyəri azdır. Buna görə biz çalışırıq ki, İtaliyadan da çox sayılı şirkətləri Azərbaycana cəlb edək, o cümlədən Azərbaycanın da İtaliyaya marağını artıraq. İtaliya şirkətləri Azərbaycanda daha çox qeyri neft sektoru üzrə yatırım etməyə üstünlüyü verir. Yanvarda bizim Azərbaycanda nümayəndəliyimiz açılıb. Biz Azərbaycanda qalıb işləmək arzusundayıq. Biz gələcəkdə neft-qaz sahəsi üzrə də əməkdaşlıq davam etdirmək niyyətindəyik. Azərbaycandakı şirkətlərdən razı qaldıq. Sizin qonaqpərvərliyinizə heyranıq. Azərbaycan şirkətləri də İtaliya şirkətlərini Azərbaycana cəlb etməkdə maraqlıdır. Azərbaycanın şirkətlərin də arzusudur ki, xarici bazarlara çıxmaq və orada müxtəlif şirkətlərlə əməkdaşlıq eləmək. Biz müxtəlif sektordan olan şirkətlərlə əməkdaşlıq eləyirik. Yəni, hüquq, maliyyə sahəsində, vergi sahəsində biznes məsləhətləri veririk, investisiyaların təşviqi ilə bağlı müəyyən məsləhətlər veririk. Şirkətlərin Azərbaycana cəlb olunması üçün, Azərbaycanda olan investisiya mühitinin barədə məlumatların yayılması və müxtəlif onları maraqlandıran məlumatlarla. Yeri gəlmişkən, Bakıda Azərbaycan-İtaliya biznes forumu keçirilib. Forumda hər iki tərəfdən sənaye, tikinti, konsalting, maliyyə, informasiya-kommunikasiya texnologiyaları, energetika, infrastruktur, memarlıq, hidroenergetika, dizayn və digər sahələr üzrə fəaliyyət göstərən 300-də yaxın şirkətin nümayəndəsi iştirak edib. Nərmin Əhmədli, Şakir Qurbanov, Yurd Xəbər.